Fakat 90'lı 25 ildir bunu bilirler. Hamza münasibəti normaldir. Həmçin bu normal bir hadisədir. Bizim cəmiyyətin üzvləri üçün də sonra mənim ətrafımda dost tanışlar üçün də. Onlar üçün normal hadisədir. Sizin həyat yoldaşınız Azərbaycanlıdır, milliyyətcə? Yox, o da Azərbaycanlıdır, o milliyyətli ermənidir. O müşsüz olan atası, babası Gürcüstandan gələn ermənilərdir, Gürcüstan ermənilərdir. Özür, burada yaşam, o da buradan adam olur. O da sizi ermənilə danışa da bilmir heç. Buradan adam olub indi o kabinində zatda iştirak ediblər. Mənim kızım da oraya gelib gəlib. Orada Azərbaycanlılar da çox deyil. Elə onlar da bir yerdə iştirak edir. Orada tanış olublar.